Bugün Ağdamda yol çəkən texnika minaya düşüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə Regional qrupundan Unikala verilən məlumata görə, dekabrın 16-sında saat 13 radələrində Ağdam rayonunun işğaldan azad edilmiş Başqərvən kəndi ərazisindəki Xaçınçay çayının ətrafında yol tikinti işləri ilə məşğul olan şirkətlərdən birinin əməkdaşı Oğuz rayon sakini Əhməd İdrisov idarə etdiyi traktorla tank əleyhinə minaya düşüb. Xoşbəxtlikdən xəsarət alan olmamışdır. Faktla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır.